Hələlik Birləşmiş Ştatlar və Çin razılığının ilkin mərhələsində bir-birlərinin mallarına tariflər tətbiq etməyəcək. Bu razılıq dünyanın iki aparıcı iqtisadiyyat arasında aylardır aparılan danışıqlardan sonra əldə olunub. I think that what has happened over Düşünürüm ki, son bir ildə baş verənlər bizə göstərdi ki, Birləşmiş Ştatlar Çinin davranışından və Çinin gələcək siyasətini formalaşdırmaq məqsədi ilə həmin davranışa təsir göstərə bilib-bilməyəcəyindən çox narahatdır. Whether or not the United States can actually influence that behavior to shape China's policies going forward. 2019-cu ildə bu narahatlıqlardan biri Çinin Sincanda etnik müsəlman olan Uyğur azlığına qarşı rəftar olub. ABŞ Çinin Uyğurlara qarşı ciddi hüquq pozuntuları törətdiyini bildirib və bu qətər repressiyanı təsdiq edən Çinin daxili sənədlərini sızdırıb. Bu sənədlər Çin Kommunist Partiyasının kütləvi şəkildə həbs olunan insanlara qarşı insan haqları pozuntuları etdiyinə dair artan dəlilləri dəstəkləyir. Hong Kongda sakinlər noyabr ayının sonunda ABŞ prezidenti Donald Trump sabiq Britaniya müstəmləkəsində demokratiya hərəkatını dəstəkləyən qanun layihəsini imzaladığına görə ona təşəkkür etmək üçün Amerikanın milli himnini səsləndirib. Çin buna cavab verəcəyini söz verib. ABŞ-ın əsassız davranışına cavab olaraq Çin hökuməti bazar ertəsindən etibarən ABŞ-ın hərbi gəmiləri və təyyarələrinin Hong Kongu ziyarət etmək üçün təqdim etdiyi ərizələrə baxışı dayandırmaq qərarına gəlib. Strateji və Beynəlxalq Araşdırmalar Mərkəzindən Bonnie Glasser deyir ki, ticarət müharibəsi, Sincan və Hong Kong məsələlərindən başqa iki ölkə arasında daha dərin problemlər var. Bundan əlavə Çinlə bağlı bir sıra məsələ səbəb belə narahatlıqlar. Biz təkcə hərbi, iqtisadi və diplomatik problemləri nəzərdə tutmuruq. Biz Çinin siyasi müdaxiləsi kimi məsələlərdə nəzərdə tuturuq. Bəziləri isə Vaşinqtonla Pekin arasındakı gərgin münasibətin onların dəyər sistemlərinin fərqli olmasından irəli gəldiyini düşünür. Birləşmiş Ştatlarla Çinin dəyərləri arasında fundamental fərqlər var. İnsan haqları, hökumət, idarə edən və idarə olunanlar arasındakı münasibət anlayışına dair fundamental fərqlər mövcuddur. Din və etnik azadlıqlara qarşı münasibət barədə də düşüncələr fərqlidir. Yəni, bir sıra mühüm normativ fərqlər var. Bu il son bir neçə ildə ilk dəfədir ki, ABŞ-la Çin arasında diplomatik və təhlükəsizlik məsələləri üzrə yüksək səviyyədə danışıqlar keçirilməyib. ABŞ rəsmiləri ABŞ-ın Çinlə belə bir münasibətinin hər hansı nəticə verəcəyinə və Çinin davranışını dəyişəcəyinə skeptik yanaşır.